Bak. Get buydu da götür. Get buydu da götür. Çek çek o görsünler. Azerbaycan 10 milyon əhalinin karşısında durup Vüqar Kərimov Təbii Sərvət Nazirinin mavini yalan danır. Mən Cəllabad rayonu Ağdaş kəndinin ətrafında olan Göytəpə Meşəbəylinin 11 salı dolayım gəlim. Vüqar Kərimov Təbii Sərvət Nazirinin mavini gəlib yalandan çıxış eləyib. Başı öz adamları toplayıb. Göstərəndə gəlib bu cürə şeyləri göstərirdi. Fikir ver ha gör neçə dərə sayarsan indi mən saydım sən. Vüqar Kərimov Dünya Maliyev İzzətin əməlləridir. Ağayev İftihatın əməlləridir. 11 saat dolayın meşə gözətdi. Sabayev Rafiqin əməlləridir. Hamısı hərbidən yayınanlardır. Dünya Maliyev İzzət içərdisinin oğlunu hərbidən yayındırıb bunu adınmış sayəsində satıb və 11 saat dolayın meşə gözətdi. Rafiq Sabayev özü qarşı 3 nəfər hərbidən yayındırıb ailəsindən. Bunun sayesinde. Cenab-ı Prezident, bakın özünüz kıymet verin. Görün ne kötü kurucular. Yerde bu da Afrikası tezedir. Diyerler ki belki köhnedir. Yok. Afrika tezedir, ağaç da özü de tezedir. Cənab Prezidenti, yalnız sizə ümidimiz gəlir. Ağacı çəkirlər, ağac buradan qısınanda aşağı gedib, aşağıları da qopub, ağız alır. Qarşıdan alır. Deməsinlər ki, yalandır, böhtandır, şərdir. Onlar hər bir vasitəyə əl atırlar. Azərbaycanın mənimsəsinlər, Azərbaycanın torpağın dağıdır, tarmar eləsində təbiətin qarşıq. Bir dəv daha. Bir də budur. İftihatın qoluqası. Nə üçün? Səbəb nədir? Niyə dağıdırsınız? Qazımız var, işığımız var. Bizə bundan başqa nə lazımdır? Təbiətimiz qorunmaq. Afrikasını çək. Görürsən, təzə kəsilib. Görürsən, ağacın başını kəsiblər. Afrikası da oradadır. Yeri də çək. O da onların ağacların qalıqlarıdır. Gəl. Bax bura. Gör Azərbaycanın təbiətini kimlərə uçdurubsən. Bədən tərbiyə müəlliminə, povun. Dünya Maliyev İzzətə, bu xaltı ağaya fütat. Oraya qalxa bilmədim sadəcə. Orada motorla vurublar, palçığına sıvayıblar. Bura bax, ağacın Afrikası dönür. Ağac bax, onu da palçığına sıvayıblar. Ağacı vaxtı gövdədən götür. Konkret götür, qoy vaxtına götürürlər ki, bu ağacın nə çıxa qoyublar. Bu ağac bütün inkişafdan dayanır. 100 illik Nilal ağacı, yalangoz ağacıdır. Sabırın. Bura bak. Gör ne köşe koydu. Bura bak. Kovur elə bilir ki, ət doğrayırlar meşədə. Ağatın əvəzini ağacı doğratdırır. Vəzifəsində çalışır və bu formada bu işləri görürlər. Görə görə buna göz yumulur. Biz dəfələrlə müraciət eləmişik. Bizim əlimizdə aktar var. Aktarı Əzimov Zabit Lənkəranın bir növrəli ekologiyasının işçisi Nömrü o vaxtı dəyişir. Salayev Rafiqdən sarı, Salayev Dünya Maliyev İzzətdən sarı. Onlar da bu cürə hərəkət eləməlidir. Şübhəsiz.
Sonra baba bu bir daha. Daha. Bakın ya, bakın, bakın. Ben öyle bir kenara verim. Bak, bir yegane çıkış olayım, onu da kesirler. Mahvediyorlar.